Af eder günahı Allahu Allah. Alemin padişahı Allahu Allah. Sabahınız xeyir millət, necəsiz, gününüz uğurlu keçsin inşallah. Hə bir də dodağımdakı tatın sizə salamı var, hansı tatın atıb çatın. Sonra gedib kişilikdən danışırlar Sən öl bəl, sevginin axın çıxardıblar Allah sənin dişlərini tövsün yalansa Yalansa tövsün Yalansa tövsün, mənim sevdiyim var Səni sevdiyim oğlanı görəcəm indi Allah qoysa gün gün deyil Allah həmən Allahdır Görəcəm ona da Örgənmişəm nəslivin arxivində Söz verirəm sənə bir ayını içində Yeni yatılan gedi və şadlıq evində Eləyəcəyik toy maya krasotka Yanaqlarını yiyeceğim ya Ya da yanaqlıyım ya Oğlum niye yedin kızdı Ay ya da yiyeceğim ya Rus dilində nə tər deyə biləsən ki, sənin üzündə su yoxdur. Təmiz dil, nə? Rus dilində, de görüm, sənin üzündə su yoxdur. Hə, utubi lissi o. Erkek arkadaşın var mı? Yok. Yok mu? İzik. Senin var mı? Benim de yok. Kızlar size bir tavsiyem var. Hiç evlenmeyin, erkeklere de güvenmeyin. Sizi çok seviyorum bilmem neymiş, el üstünde tutacağım bilmez, elinize soğuk tutan sıcak suya koymayacağım bilmem ne. Ama hiç evlenmeyin, yemin ederim sizin ağzınıza sıçacak sonra siz... Ay bacı. Ha. Seviyorsan beni. Yo. Niye? Sen de zahrem geliyorsun ki. Vurulmuşam sana neyi izledim? Bacarmıram, bacarmıram. Sevdim onu əzəl, dəcəldir bu dəcəl Çox gözəldi gözəl, buna baxır ər adam Çox gözəldi gözəl, buna baxır ər Özü divanı, gözləri divanı Sen eğer sen ağlayarsan bilirim gözlerinle Hayatımı mahvettim tanha boyunca
idi. Belə də qəşə idi. Səhər saat 7-də, qırmızı 07-də. Dal qapını açdılar, qızı qoyub qaçdılar. Atelli telli oğlan, şirin dilli ay oğlan, anam sənə qız verməz, pul qaz. O deyildi, evleneceğim adam şimdi Allah bilir kaç tane kızla konuşuyor. Allah belanı versin. Şerefsiz, doğmamış çocuklarımızdan utan. Qoğumlarım, bizə gələndə ya bu uşaqları gətirməyin, ya da bunlara tərbiyə verin, sizə and verirəm Allah. Uşaq süfrəyə oturur, o elə bir ki daş dövründən qalıb. Elə bir meşədən gəlib, elə bir ölür adın. Anası da deyir, ay yox, evdən çıxanda gecizdirmişdim, yalansa. Sizcə son zamanlar ölkədə bir çox ticarət mərkəzləri eyni zamanda yanır. Bu belə o zaman belə bir sual ortaya çıxır. Yanır yoxsa yandırılır? Nə şigiri? Yo, ticarət mərkəzləri. Kəmrə məndən ayrılıb, indi başqa dondadır. O elə zənn eləyir ki, fikrim hələ də ondadır. Mesaj yazmaq istəyir, barmağı telefondadır. Silib yazır məmsül, yazıb silir məmsül. Bir vaxt öləm məmsül. Elə bir qız bəyənmişəm ki, yüreğimin parası. Mənə xoş həyat bəxşidir, o da gözümün qarası. Bizi tez qovuşdurur, vəxt. Ürəyim, sənin üçün bir də əmanı tapmışam, oxuyum qulaq az. Özlədim, sımsıcaq, nəfəsini özlədim. Nə? Susaq? Susaq yox ömürüm, sıcaq. Hə, sıcaq. Pirişik, üzdə oldu belə yekə, qırmızı rəng. Az, mındar-mındar danışmada sıcaq nədir, pirişik nədir, sıcaq deyirəm. Hə də, ömürüm, tuvalet buradadır, dur nə qədər istəyən sıcaq. Sənə nişanımız günü 500 manata üzük almışdım ha mən. Bax o nisiyə almışdım. Üzüyü qaytar, aparım zamanın üzüyünü verim. Bir də ki, dur gedə zövdən loq oğlan tapkinəm. Ay ömrüm, məni tək qoybara gedirsən, bəs sıçmayacaq. Oxey, mənim pravam var, mən deyirəm 68 il şofir işləyirəm mən. Allah köməkçi, birdən davreniz qalxdı. Hansısa bir hadisə. Öləcəm, mən öləcəm də, kim öləcək? Heç bir şey yoxdur, mənə öcər vadım da öləcək cəhənnəm özüm. Mən deyirəm xəstəyəm də. Burdan...